Mən Rəza də Rəşad Rəfətov oldum. 2-ci Qarabağ müharibəsi iştirakçısıyam. Könüllü olaraq Füzul və Şuşa istiqamətlərində döyüşmüşəm. Şirvan şəhəri mərkəzi xəstəxanası diaqnostika mərkəzində hesabatlar üzrə mütəxəssisliyəm. 2015-ci ilin fevralından 8 il də olacaq artıq. Müraciətim buradan cənab prezidentimizədir. Xahiş edirəm cənab prezident bu müraciətimə baxılsın ə mümkünsə. E, deməli 2022-ci ilin mart ayının 14-də, eee, IT-sin e, sədri cənab sədrimiz e, Zəhir Əliyevin qabulunda olmuşam işlə bağlı. E, cənab sədər e, kamil doktora müvafiq göstərişlər göstərişlər verib mənim işimlə bağlı. Sadəcə olaraq mart ayının 14-dən hələ də o göstərişlər yerinə yetirilməyib. E, Məni maraqlı olan e, nəyə görə yəni mənim o işim alınmır? E, mənə Başqa işlər təklif olundu e, Kamil Doktor tərəfindən. Məni də ümmi şövbəyə verəcəm səh şöbə müdiri. Mən getdim e, Təbriz Əkbərovun yanına, kadrların rəisi. E, ona o işi, Kamil Doktorun göstəriş verdiyini dedim ki, məni ümmi şövbəyə e, şöbə müdiri qoyun. E, Cavabında isə tə, Təbriz məndə dedi ki, e, ora digər bir e, məhşoldaşım var. E, o qoyulacaq, o vəzifəyə təyin olunacaq. Mən də demə görə o, o vəzifəyə təyin olunacaqsa ehtiyac yoxdur. Mən elə e, satın alma üzrə şöbə müdürü ilə mən o iş üçün müraciət etmişdim. Sadəcə olaraq Kamil doktor məni e, ümmi şöbəyə yönləndirdi. E, Hal-hazırda da ümmi şöbəyə şöbə müdürü e, cavan bir qız təyin olunub. E, kamil doktor tərəfindən nə mənim iş yoldaşım qoyuldu, şənəmən qoyuldu, mən qoydum, oşə. Sonrat əssə xidmətləri şöbəsinə qeyri-biri təyin olunub. Burdan müraciətim təəbbün sədri Vüqar müəllimədir. Qurbanov Vüqar. İtasin Səddi cənab Səddir e, Zarəliyevədir. E, Xahiş edirəm mənim e, bu müraciətimə baxasınız və qəlb e, müvafiq monitori birlər keçirilsin Şirvan şəhər mərkəz xəstəxanasında. E, niyə hələ də mart ayının 14-dən bəri kamil doktor mənə niyə o işə təəmlil edilən deyil? Mənə maraqlıdır. Ortada e, maraqlı, yəni o bilinən səbəb odur ki, pul var. Mənim də verə o pulu verəcə imkanım yoxdur açıq. Nə də ki, nəyə görəsə Mən bir işə keçirəmsə pul verməliyəm. Mən savadım arxa iləm, gəlsinlər, imtahandsa imtahan götürər. Yəni məzun fərq etmir. E, kamil doktor e, 2021-ci ilin mərkəzi xəstəxanasının bonuslarından danışmaq istəyirdim sizə. Mən məzuniyyət götürdüm yanvar ayının 1-dən 2022-nin yanvarın 1-indən məzuniyyətdə çıxdım. Onların 2021-ci il bonusları işlənməmişdi, qalmışdı. Həkimlə bəzi həkimlər də şikayət yazmışdı təbii ki. O şikayətdən sonra Kamil doktor məni dəvət elədi ora bonusları işləməyə. Və mən də getdim, 46 gün məzuniyyətim var idi. Həmin məzuniyyət ətrafəsində mərkəz xəstəxanada olmuşam. Bütün bonusların necə lazımdır işləmişəm, vermişəm. Sadəcə olaraq aprel yanvar, fevral, mart, aprel, may ayları. Bu 3 aylarda gəlib araşdırsınlar. Orda e, özləri görəcəklər ki, nə, nə e, plaq hesabları gedib də hansı həkimlərin pulu başqasına yazılıb, bonus almayan həkimlərə 2000 manat bonusun ham sürüşdürmüşdülər, nə etmişdülər, özləri bilir. Gəlsinlər, araşdırsınlar, yerinə çatsınlar. E, cənab sədir yenə sizə müraciət edirəm. Siz e, mart ayının 14-ü, cənab sədir Zahir Əliyev mənə çox xoş qarşıladı açıqı. Yəni mən ona sənədlərimi də təqdim edəndə mənim döyüş iştirakçısı olduğumu bildim. Medallarımı da göstərdim və müvafiq göstəriş verdi Kamil doktora e, e, həmin iclasda, qəbulda Doktor müvafiq göstəriş verdi ki, bu oğlan bizə lazımlı kadırdı. Hansı işə istəyirsə qoyulsun. Onun da qarşılığında Kamil doktor e, dedi ki, gələr mənim qəbulma sərhün həll eləyər. Nə martın 14-ü, indi noyabr ayıdır, 7-8 ay keçibsə, hələ də eşimə bir xəbər yoxdur. Baxılmır amma mən eşidirəm ki, gündə bir dəfə içici götürülür. Yəni açılıb pil alınır, götürülür. O hamı yəni gözəl bilir. Sadəcə olaraq ortada sübutlar lazımdır. O da göndərsinlər auditlərin, iççi qrupları var. Gəlsinlər, araşdırsınlar, baxılsın. Mənim niyə görə işim alınmır, nə səbəbə verilmir? Müəssisəm bir də veteranı kanullu oraq döyüşə gedən birmən olmuşam. Həmin müəssisədən bir də cərrahımız var, Allah canı sağaləsın, Qaniy Fuqar doktor o olub. Yəni veteranlığımı da qoysam qırağa, 8 il də o işdə işləyirəm. Üstəli vəsifəyə Noyabr ayında kamil doktor təyin olunub. Onun Hansabi qalmış bonus məsələsini məni dəvət eliblər, mən görmüşəm o işi. Bu qədər gördüyüm iş üstündən yenə də mənim işim, yəni qalıb qaranlıq məsələdə məni mə, maraqlıdır ki, nəyə görə mənə o şöbə müdirliyi vəzifəsi verilmir. Mənim maraqlımaya mən açıq bilirəm niyə verilmir. E, yəni oranın öz, yəni eşitmişəm ki, təs var, nəy var. Mən o pulu verəcək imkanım da yoxdur. İmkanım da olsa mən vermərəm. Niyə görə də verməliyəm? o şəniyə götürürlər. Deyirlər ki, rəhbərin e, öz rəy verməlidir sənaktay şə götürmək üçün. Rəhbərə də gedirəm, deyirəm, mən sənədimi göndər Bakıya, Bakı orada görsün. Mən işimi versin. Rəhbər göndərmir. Nə səbəbə göndərmir. Mən maraqlanmışam, e, deməli, e, satın alma şöbə müdirinə görə mən müraciət etmişdim cənab sədrimizə ora başqa bir qadını söz verib ki, qəlib götürəcək e, o şəhər həmin o şöbəmdir. Nəsa həmin qadının diplomu yoxdur. Türkiyədə hardası adı gedir, diplomu nə vaxt gələcək, necə təsdiq olunacaq bilinmir. Yəni bu qaranlıq qalan məsələlərdir. Cənab prezident sizə müraciət edirəm, xahiş edirəm. Mənim məsələmə baxılsın. Cənab sədər sizdən yenə dönə-dönə xahiş edirəm. Təvfik Vüqar Bayramov yeni keçib. Təbənn sədri o da e, qabulunda olanda e, Vüqar Bayramov, Məhəmməd Türdəoğlu o da gördüm mən, yəni. Yəni sonradan o keçdi sədri. Yəni araşdırılsın, baxılsın, xahiş eləyirəm. Nəyə görə mənə o iş verilmədi? Bir vətəndaş olaraq da mən burda ancaq cənab prezidentə müraciət edə bilərəm. Cənab Prezident, sizə etimat göstərib bizim cənab sədrimizi Zaur Əliyeviti, cənab sədri, e, bir də Təbənn sədri Vüqar Qurbanov siz onlara etimat göstərib vəsfiyyət təhnil etmişsiz. Onlar da mənim işimlə bağlı çox sağ olsunlar. Burda öz təşəkkürümü bildirirəm. Həqiqətən də çox xoş qarşıladılar. Göstərişlər verildi, müvafiq tapşırıqlar verildi. Kamil Əhmədova Şirvan Mərkəz Xəssisanasının icraçı direktorunu. Sadəcə olaraq Kamil Əhmədov, yəni deyir ki, sədridə dedi getdi. Açığı. Dedi sədridə, yəni dedi getdi. Məndən açıldı. Mən rəhbərə mənə sözə vermirəm. Nəsə belə verilmir. Niyə görə? Təkrarcılıq olmasın. E, mən bayaq danışanda bayaq mən özümə 4 üzlü sirə mərkəzdən. <coughs> Bons məsələsi belədir ki, yenə deyirəm, e, məni dəvət elədilər ora. Gəlib bizim bonsu işdə 2021-ci il üzrə Nəsib doktor zəng edib, mənə dəvət elib ki, Kamil doktor yub nəsib, nəsib doktor. Ki Rəşad oğlu da. Yəni mənim rəhbərim Nəsib doktor olub. Və mən də demişəm problemdə doktor gədib işləyirəm. Fevral ayından məzuniyyətini qotaran həkim elə 40 gün, 46 gün məzuniyyətim var. Mən 40 gün elə ordumuşam, işləmişəm, həkimlər də bilir. Mən getdim 3 ay, 3 ay, 3 ay, 3 ay işlədim, bütün bonusları da verdim. Halbuki bonuslara görə mərkəz xəstəxanasının neçə-neçə həkimləri şikayət yazmışdı. Prokuraturiyaya yazmışdılar, təbəbə yazmışdılar. Onlar da oradan araşdırma açmışdı ki, niyə görə bonuslar verilmir. Yəni o boyda mərkəz xəstəxanasında da 50 də inzibatinin ixtisası var. İndi söhbət yox. Halbuki məni qıraq bir müəssisədən mütəxəssis kimi dəvət elədilər ki, gəl bu işləri gör. Savad o, yəni mən əgər savadım olmasaydı, mənə dəvət edəməzlər o işləri görmə. Bu işlərdə mən vaxt-vaxtında görmüşəm, gəlib araşdırılsın, necə lazımdır. Həkimlər də öz sağ olsun da təşəkkürlərini bildiriblər də, özləri də bilirlər ki, bonusları qalmışdı, verildi. Surüşdürmə məsələsində yəni təxmini e, mart, aprel, may aylardı. Bu 3 ay ərzində olmalı idi. Bonusları işləmişəm, vermişəm onların baş mühasib e, mühasibatlıq şöbəsinə kartlara vurmaq üçün. E, sonradan xəbər çıxdı ki, bonus almayan həkimin adına kimin pul vurulub, 1005 azalacağa 3000 pul vurulub. Sonra həkimlər bir-bir çağırıb, Kamil doktor ozi e, kimə nə artıq qədə pullar yığıldı. Nəzo oldu, gəlsinlər araşdırılsın. E, Əgər büdcəyə köçübsə, onun öz çekləri var Kapital Bankdan. Gəlsinlər. On hesabdan pul vurulub. Müəssəsənin hesabındakı puldan kimin adına nə qədər düşübsə vurulub. Cərim vurulandan sonra məlum olub ki, bu həkimə 105 manat yox, məsəl üçün 2500, 3000 manat bonus düşürdü. 3 aylıq vururdum da, həmin 3 ay ərzində. Həkim var idi ki, məsəl üçün 1700 manat bonus aldı orada həmin ərəfədə. Halbuki onun bonusu 300 manat idi. Çağırdılar 1400 manatını aldı. Yəni hamımız belə sıvan savatlı adamlaro. Onlayn köçürmə olan şəxslərdir. Yəni idarədən nağd pul alış verişi necə ola bilər ki? Səh həkimdən çağır, kartına düşən pulu 1400-ü al. Sonra o pulun axırı necə olur? O kim nə deyə bilər ki, xərcləmsən ya aparıb əgər o pul köçürübsə təzədən dövlət büdcəsinə, onun çekləri olmalıdı olar da. Kapital bankla işləyir. Həmin ərafələrdə də hiss edirdim köçüşsün. Mən bilmədim köçdü, köçmə. Mənim işim onlay varıqdı. Mənim işim sadəcə bonusları işləyib, aparıb sənədi vermək ki, falan kəsə bevlə vurasan. Siyahı verirdim. Falan kəsə bevlə pul vurulmaz. İndi də səf eliyiblər, nə eliyiblər, özləri bilir, kəlsinlər araşdır. Son olaraq yenidən burdan demək istəyirəm ki, cənab prezident, eee, bundan sonra da tək keç müharibə olmasın. Əlso da mənim öz ətrafım, dostum, tanışım bilir ki, mən yenə də, yəni bu qədər haqsızlığın qarşısında yenə də gedəcəm, yəni sözsüz gedəcəm. Nəzər ki, mən öz işimi, mənim işim, gücüm yerində idi, hər şeyim də yerində idi, açxı. Mən könüllü olaraq getdim, qoşuldum, çünki cənab prezidentin birbaşa göstərişi, üstəlik də vətənə lazımsa getmək lazımdır, qaçmadım. Nə də ki, bundan sonra qaçasam. Sadəcə qaçaanlara baxsan, qaçaanlar qəlib və zəfərdə oturur. Mən də yorulmuşam, getsinlər, yəni maraqlansınlar. Videolarda da var, şəkillərdə də var. Sadəcə mən çıxıb çox belə səbrim yoxdu da, danışa bilmirəm. Özüm narəsə də, yəni üzr istəyirəm. Yəni alınmır, çıxıb özüm reklam eləyə bilmirəm. Amma yığılmışam da, qardaş bura. 600 manat maşallah mən, bacılar bir tərəfdən, borc xərclər bir tərəfdən, mən uşaqlar bir tərəfdən, mən xərclərim bir tərəfdən. Məni atam 3-cü qrup vəli. 110 manat pensiya alır. Anam işləmir. Yəni onlar da deməyolar ki, mənim hüququmdadır. Yəni 630 manat maaş elə bir də gənc insanın elə özün taxodudur belə çıxıb götürəndə. Yəni mənim işimə baxılsın, cənab prezident, sizdən də ona xahiş edirəm, cənab sədər, Zaur Əliyevə müraciət edirəm təəbbün sədrə Vüqar Qurbanov müəllimə müraciət edirəm. Xahiş edirəm araşdırılsın, bir yoxlama göndərilsin, monitorinq keçirilsin. Ümumi şöbəyə necə o insan, necə təyin olunub, dəstək xidmətlərinə necə təyin olunub. Mən halbu ki bilirəm ki o işlərdən ola, yəni konkret bilirəm ki o qoyulan vəzifədən onların anlaşışı yoxdur. Amma anlaşışım ola ola mən tembel ustası isəm məni çağırmırsan başqa bir müəssisədən mənə tərəfəsində. Mən gəlmişəm, sənin işini görmüşəm. Sən onun üstündən Yəni məsəl Kamil Əhmədov heç bir iş vermir, nə də heç maraqlanmır. Elə bu belə də olmalıdı. Nə səbəbi? Niyə? Mən də maraqlı oldum. Mənə gəl məsləhət hissə cənab sədər orada digər tükü bir kənara. Rəşad elə sən bu işdə qalmalısan. Digər büc boşusa. Çıxıb gedərdin. Cənab sədər yoxsa orada göstəriş verir Kamil Əhmədova ki, sən bu uşağı hissədə yerə qoymalsan, onda belə çıxır ki, yəni cənab sədərin sözü eşidilmir. Haqiqətən də elə Kamil Əhmədov mənə demişdi ki, sən boş-boşuna girsən sədrin qəbuluna. Demişdim, yenə də sünü yazacam özümü. İndi gəlir indiki vəziyyət o çıxır ki, yəni boş-boşuna girirəm də, yəni girdim, çıxdım o qəbuldan, yəni, çatmır məə belə bir şey. Xahiş edirəm, köməkli eləyəsən.